Növbəti reportaj Qafqazdakı ilk keramika və tətbiqi sənət mərkəzindəndir. Prezident İlham Əliyevin oktyabrın 29-da açılışını etdiyi bu məkan qədim sənətkarlıq ənənələrinin yaşadılmasına xidmət edəcək. Bura Qafqazdakı ilk keramika və tətbiqi sənət mərkəzidir. Şəkidə fəaliyyətə başlayan bu məkanda 27 sənət növü üzrə 100-ədək sənətkar fəaliyyət göstərir. Heykəltəraş Vahid Qəribov deyir ki, belə bir mərkəzin yaradılması onların xəyallarını reallığa çevirib. O vaxta kimi işləyirdik biz, məsəl üçün, magazinlərə ya da kiçik heykəllər də verirdik satış üçün. Burada sənətkarlar, biz yəni ki, rahat işləyə bilirik, şəraiti var. Əvvəl işləyirdik, bişirməyə peç yox idi. Burada peç bizim üçün çox rahatdır. Abad Şəki Keramika və Tətbiqi Sənət Mərkəzinin yerləşdiyi bina özü də tarixi əhəmiyyətə malikdir. 1867-ci ildə tikilən bu məkan indi sənətkarların ixtiyarındadır. Burada əsas xırda ölçülü və yeri ölçülərdə sifarişlər götürürük, sifarişlər verirlər. Onun əsasında biz xalçalarımızı hazırlayıb satışa göndəririk. Xalçaların üzərində Azərbaycan milli ornamentləri işlənilir. Gələcəkdə də tələbələrimiz olacaq, tələbələr öyrədəcək. Biz də çalışırıq ki, bu xalçaçılıq sənəti daimi olsun, gələcək nəsillər öyrənsin, öz qazançlarını götürsünlər. Elə əsas məqsədlərdən biri də budur. UNESCO-nun yaradıcı şəhərlər şəbəkəsi siyahısına daxil edilən Şəkidə yeni nəsil sənətkarların yetişdirilməsi. Burada onlar üçün hər bir şərait yaradılıb. Əvvəllər daş üzərində rəsimlər işləyirdim, özüm fərdi məşğul olurdum. Əlbəttə, abadasından sonra, abadla işləyəndən sonralarım hər tərəfli üstünlüyü oldu mənim üçün. Həm burada keramikanı öyrənirəm bu sahəndə, həm də eyni zamanda təkmilləşdirirəm. Mümkün də biz buradakı bu abadın mərkəzində bu rəssamlar üçün ən böyük bir hədiyyədir ki, dövlət tərəfindən bizə şərait yaratdılar və bu şəraiti də bugünkün də həm işləyirik burada, həm çalışırıq. Rəssamları yığırıq və onların talantları yığırıq və onları çalışırıq ki, burada işlərini təmin edək. Mərkəzin yaradılması həm də Şəkidə turizmin inkişafı ilə bağlı həyata keçirilən növbəti uğurlu layihədir. Artıq bura qədim şəhərin qonaqlarının da diqqətindədir. Qorğun ərazisindəki tarixi memarlıq abidələrini, o cümlədən Şəki xanlarının sarayını ziyarət edən turistlər keramika və tətbiqi sənət mərkəzinə də baş çəkərək şəkili sənətkarların yaradıcılığı ilə əyani tanış olmaq imkanı qazanırlar. Biz Azərbaycana buranın gözəlliklərindən zövq almağa gəlmişik. Bununla yanaşı ölkənizin mədəniyyəti, tarixi haqqında da öyrənirik. Qəbələdə, Bakıda olduq. Şəki bizi valeh etdi. Burada sənətkarlıq nümunələrinin hazırlanmasını canlı izləmək maraqlı idi. Turistlərin marağını görüb sənətkarlar onların zövqünə və tələbinə uyğun suvenirlər də hazırlayırlar. Burada əsas xırda suvenirlər işlənir. Bu personajlar da, yəni ki, qədimi personajlardır, yəni 19-cu əsrin personajlarıdır. Burada biz işləyirik, burada həm öz qədim geyimlərimizi, necə deyərlər, turistlərə təqdim edirik, həm də ki, tariximizi tanıdırıq. Gələcəkdə mərkəzdə tanınmış əcnəbi sənətkarların iştirakı ilə beynəlxalq tədbirlər, həmçinin müasir avadanlıqlardan istifadə etməklə təlimlərin təşkili də nəzərdə tutulur. Günel Feyzullayeva, Nigar Davudova, Vüqar Mirzəyev, Natəvan Babayeva, xəbərlər.